xanıma, eləcə də Kamran bəyə şərəfinə ürəkdən alqışlar gəlsin və əziz hörmətli tədbir iştirakçıları bu günləri bizim bu tədbirdə, bayram tədbirində həqiqətən də sözün əsir mənasında elə ən çox əziyyət çəkən bir dəyərli bir sənətçi dostumuza mən təqdim etmək istəyərdim ki, baba Naiq oğlu, sizdarsa da əlbəttə ki, biri əvvəldən axıra kimi müşahidə edildi. Sizlərə mən təşəkkürümü bildirirəm və çox sağ olun, var olun deyirəm. Əlbəttə ki, yenə də vaxt ayırıq bu tədbirdə işinə kimi istəyirəm. Növbəti bir nəğməli bir qonağımızı dəvət etmək istəyərdim.